31 dekabr dünya Azərbaycanlılarının həmrəli günüdür. Bütün Azərbaycanlıları bir araya toplayan simvolik nişan. Biz elə bu yaxın, çətin günlərimizdə həm fikir, həm rəy olmağımızın bəhrəsini gördük. Azərbaycan xalqı hər an irəli və uğurlu addımlar. Bayramınız mübarək. Ey zirvəsi dağlı Murov, savalan. Könül deyir qartala dön havalan. Ey yoxsa 40-cı gündə çin olan. Vətən, sənin xoş növrağın qayıtdı. Gülsün aydın, Qarabağın qayıtdı. Sınar mı heç Türk oğlunun ömrü? Sular axar indən belə dumduru. Görən gördü qolumuzda bu zoru. Vətən, sənin gözəl çağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı. Qar bülbül əsrindir şada. Tarix yazdıq əlcə boyda daşada. Qoy var olsun qalib hikmət başada. Şuşa kimi çil-çırağın qayıtdı. Gözün aydın Qarabağın qayıtdı. Komandanı ilham olan əyilməz. Sevincimiz adi sözlə deyilməz. Əyilməzdir Türk oğlu Türk, əyilməz. Silkələndin, Babək çağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı. Sevincimiz sinəmizdə çay oldu, hər qələbə bir qiymətli pay oldu. Türk qalibdir, sınaq düşən hay oldu. Cıdır düzün, İsa bulağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı. Gözümüzdən sevincimiz car olsun. Ulu torpaq, Tanrı sənə yar olsun. Oğuz oğlu Erdoğanın var olsun. Nəğmə deyən Dil dodağın qayıtdı. Gözün aydın. Qarabağ qayıtdı. Yumruq kimi birləşmişik birik biz. Bilən bildi, oyandıq mı şirik biz. Türk oğluyuq, at belində ərik biz. Böyük kirsin, Murov dağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı. Bu gününü görən gözüm bağlamaz. Daha mənim saza sözüm ağlamaz. Gecəm gülər, al gündüzüm ağlamaz. Qoca çınar, şah budağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı. Qələbənin haqq işidir şahidin. Məzarında rahat yatsın şəhidin. Sən Laçınlı, Kəlbəcərli şahidin, Zəngilanın, Şahbulağın qayıtdı. Gözün aydın, Qarabağın qayıtdı.